Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat 1 qəsəbəsində 118 nömrəli marşrutun sonuncu dayanacağında 3 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Zəhmət olmasa videoya sona dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Qeyd etdiyim kimi ev 3 sotdan inşa olunub, 4 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşalaşdı. Qazı suyu ışığı daimidir. Ətraf tam yaşayışdır. Marşrut yaxın məsafədə yerləşir. Həyətə 2-3 maşın rahatlıqla daxil olur. Girişdə sağ tərəfdə ağac və gül əkmək üçün yerdə saxlanılıb. Qiyməti videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3-10-dur. Yeri istifoldur. Sol tərəfdə mətbəx yerləşir. Mətbəxdə istifoldur. Mətbəxdən sonra dəhlizdən solda bir otaq. Pol laminatdır. Və sağ tərəfdə isə qonaq otağı yerləşir. 4-ün 6-ya inşa olunub. Pəncərə səyətə baxır. Polu laminatdır. Dəhlizin sonunda solda ikinci yataq otağı, sağda isə üçüncü otaq. Burada hamam və sanitar qovşaq ikisi birlikdə yeri istif oldu. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat 1 qəsəbəsində 118 nömrəli marşrutun sonuncu dayanacağında 3 sotda 4 otaq həyət evi satılır. Yerdən kürsülü və qoşadaşdır. Qazı suyu ışığı daimidir. Sənədi bələdiyyə sənədidir. Qiyməti videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.